Rövşen Məlim deyir ki, səhər sən kira pulunu verəcəm. Qoyun deyir ki, maaş çəkiliş oldu Rövşen Məlim. Səhər saat 9-da gələcəm, görüm indi mənə sən kira pulu verəcəm, verməyəcəm. Rövşen Məlim, bax bu qədər məcburi köçkünlər gəlib bura gedir. Bunların problemi illərdir, niyə həll olunur? Azad sözlə mən həmişə müraciət edib demək istəyirəm ki, ədalətli olun, hər şey ədalətli təqdim edin millətə, xalqa, ölkə prezidenti İlham Əliyevin məcburi köçkünlər üçün yaratdığı şəraiti düzgün çatdırmaq lazımdır. Azərbaycana qulluq eləmək lazımdır, Azərbaycanın düşmənlərinə yox. Azərbaycanın ərazi işğalını işğal altında saxlayanlara xidmət eləmək olmaz. Oldu. Biz çox gözəl biliriz nə baş verir. Mən 15 ildir parlamentdə Qarabağ siyasəti ilə məşğul olmuşam, icman idarəetinin üzvüyəm. Mən sizə bu işi bilən kimi deyirəm ki, xaricdən Azərbaycana daş atanlara inanmayın, Azərbaycanın müstəqilliyi qorumaq lazımdır. Ayın 15-i olan əyərləri siz nə qədər çox belə eləsəz, bir o qədər gec biz torpaqlarımızı azad eləyik işğaldan. Bizim işimiz bəli, sırf insanların problemini işğaldan, onların problemlərlə ləndirmək. Sizin işinizə mən də baxıram. Mən də izləyirəm, mən sizin ədalətdən kənar olduğunuzu görürəm. Onu öyrədə mən bunu sizə deyirəm. 30 ildir Qarabağ problemi həll olunmuyorsa, bunun üçün axtarım istəqil jurnalistlərdir. Xeyr, qətiyyən, mənim sizə deməkdir, məqsədim ondan ibarətdir ki, siz ədalətli işıqlandırın. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.